Sokar Türkiye 2022-ci ildə rekord iqtisadi göstəricilər əldə edib. Ötən ilin yekunlarına görə Petkimin gəliri 70% artıb. Bu barədə İzmirdə təşkil olunan mətbuat konfransında məlumat verilib. Sokarın Türkiyəyə yatırdığı investisiyaların həcmi də açıqlanıb. Sokarın Türkiyədəki layihələrə investisiyaları 18 milyard dollara çatıb. Sokar Petkim neft-kimya kompleksini 2 milyard dollara satın alıb, ardınca zavodun effektivliyini artırmaq üçün ona daha 1,6 milyard dollar investisiya qoyub. Dövlət neft şirkətinin Türkiyəyə yatırdığı investisiyaların 10 milyard dolları İzmir şəhərinin Əliağa bölgəsinin payına düşür. Təcrübələrə gəldiyimizdə Petkimdən başlayayım. Yəni Petkimin istehsal təcrübəsi, ümumi istehsal təcrübəsi 3,6 milyon tondur. Amma bazara çıxarılan, satılan məhsulların həcmini toxunsaq 2 milyon tona bərabər. Bu da Türkiye'nin bugünkü bazar payımızın 12% demektir. Geçen yıl bizim bu həcim %113'e çatdı. Ve bugün biz %118'deyik. Ve bu ilin hedefi de tonla danışsaq 12 milyon tondur. Türkiye bazarının bu uğradasa yanacak ihtiyacların %25'ini karşılıyor. Yaxın gələcəkdə Star Neft Emalı Zavodunun istehsal gücü 12 milyon tona çatdırılacaq. Hazırda bu rəqəm 8 milyon tondur. Zavod 8 məhsul üzrə Türkiyənin neft əsaslı tələbinin 20%-ni qarşılayır. Gələn il Sokarın Türkiyədəki neft emalı zavodunun fəaliyyəti müvəqqəti dayandırılacaq. Hər bir zavodda, həm neft kimyada, həm neft emalı sektorunda 4 ildən bir orta hesabla böyük duruşlar həyata keçirilir. Bunun da məqsədi, təbii ki, hansısa bir zavod dayanmadan 4 il işləyəndə orada bəlli istismar ehtiyacları yaranır. Bəlli avadatları təmizləmək ehtiyacları olur. Bizim demək 2024-cü ildə Starın tarixində ilk dəfə belə bir böyük duruş həyata keçiriləcək. Böyük təmirlərin arasında olan zamanı çoxaltmaq istəyirik. Yəni bugün biz yenə də dünyadan normal praktika 4 ildən birdir. Biz bu zamanı yəni 5 ilə çəkmək istəyirik. Sokar Türkiyə 2035-ci ilə dək karbon emissiyasını 40%-dək azaltmağı planlaşdırır. Əsas hədəf 2050-ci ilə qədər bu göstəricini sıfıra çatdırmaqdır. Zümrüd İbrahimova, Əli Ələkbərov, Ağcəl Əsgərli, ATV Xəbər, Türkiyə, İzmir.